Mənə deyirsən ki, mənə şeir yaz. Bu şeiri mən sənin harana yazım? Nə qara qaşın var, nə qara gözün. Ağ apaq yer göstər, orana yazım. Sən də ermənisən, mən də erməni. Mən necə sənin qarana yazım? Figuran, xiyarın əyri forması. Bir yaxşı yer göstər, orana yazım. İncimə sən canı bir bax üzümə. Fikir ver hər bir dediyim sözümə. Burnun az qalır girək gözümə. Bir gödək yer göstər, orana yazım. Sizi görəndə belə təbə gəldim. İndi